Vaxtınız xeyir dəyərli izləyicilərim, sizi Məhəmməddən salamlayıram. Bugün sizə Məhəmmədlidə 1.17 sot torpağın içində yerləşən evin də, torpağın da qupçası, paket qupçalı bu evi sizə təqdim edirəm. Əzizlərim, evdə kombi, kuxna mebeli, yəni hamısı var. Gəl, veşmişimi tök, yaşa evdə əzizlərim. Qiyməti də qəşəng qiymətdir, 55 min manatdır əzizlərim. Bura bizim mətbəximiz. Bura sanuzel. Bura qonaq otağıdır. Bax, kombi radiatorlardır, hamısı bax var. Burada da yenə belə bir otağımız var. Əzizlərim, evimizin qiyməti 55.500 manatdır. Çox qəşəng qiymətdir əzizlərim. Hər kim alsa Allah xeyrini versin.